Haber verdiyimiz kimi saatımızda 31 may saat 19:00 radələrində Sabirabadda 1-ci müavin Həsən Həsənovun vətəndaşın döyməsi ilə bağlı yazı və video material dərc olunmuşdur. Belə ki, 1-ci müavin həddini aşaraq vəzifəsindən sui-istifadə edərək rayon sakini Tağı Tağızadəni döyüb və insanlığa sığmayan söyüşlərlə təhqir edərək həmin şəxsi Dövlət Yol Polisinin əməkdaşları tərəfindən şöbəyə apardırmışdır. 2 dəfə qulağına həmdən buradan vurdu. Yəni yaxınlaşmadım, yaxınlaşdım daha da vurardı. Mən təhqir elədi, mən vurdu. Tirəm ifadəmə görə mən cındır oldu, cındır dedi. Çox yəni sözlər işlətdi, yəni işlətmək istəmirəm, prosta. Yəni çox adam var idi orada, yəni mən söydü. Mən yəni 22 yaşım var, indi mən sabah necə çıxacağım o dost tanışın içində bilmirəm. Məsələ gündəmə gəldikdən sonra vətəndaşın atası Həsən Həsənovla telefon əlaqəsi saxlayaraq uşağının hansı haqla döyməsi ilə bağlı sual verdikdə Həsənov bəli, döymüşəm deyərək etiraf edib. Gedin verin məhkəməyə. Həsən mənim, bu vurduğu uşağın atasıdır. Yəni, uşağı təhqir eləmək yalır, məmələ gəlmir, axı Həsən mənim. Mən axsaqqaçla vurmaq. Yox, məhkəmədən getmirirsən. Yox, yox. Laf görmüşəm də, vurmuşam da, and olsa lafını başçıya da demişəm, kapılada da, rəisi də yanında demişəm. Ağzım doğrudur. Yalanla bir deyəsən ki, yalancının var yoxu, bel olur, bel olsun. Yaxşı, oldu, sağ olun. Daha sonra əməkdaşlarımız məsələyə aydınlıq gətirmək və mövqeyi öyrənmək üçün Həsən Həsənovla telefon əlaqəsi saxlayıb. Həsənov bizə tam fərqli olaraq uşağı döymədiyini bildirdi. Alo. Salam əleyküm Həsən müəllim. Salam. Baku Press Milli İnformasiya Agentliyinin Şəfəq Hamdı sizi narahat edirəm. Buyurun. Həsən müəllim, bu Tağı Tağızadənin döyülməsi ilə bağlı mövqeyinizi öyrənmək istəyirdik. Zəhmət olmasa bunu açıqlama verərdiniz. Mən heç kimi döyməmişəm. Başım da xarab döyüm. 60 yaşım var, ağzımda orucdur. Allah qəbul eləsin. Mən svetoforda gəlib bir maşın keçib 07-yə sürəldəsin, ancaq bir dənə o bildə 907-dir. Suyun arasını uydurur, biz orada da kamera var, iki tərə kameraya da düşür. Allah Allah Allah, bu nədir? Söz ağzında qaldı, digər maşın 015 maşın keçdi. Mən 15 maşın keçdi, onun nömrəsini götürün ki, bu da 907-dir. Şarın svetoforun qırmızı işıqa açıldı, özə ikinci cərgədə biz durmuşduq. Qarşı tərəfin yoluna çıxdı, bir qəza şəraiti yarattı, dedim sabirin heykəlinin yanında saxladım. Yudum saxlayın, mənim gülüyorum. Cəl çaldım, qayda geldi, götürdü falan. Yazıblar orada, kamerada da var. Mən sual verirəm, sizi qırmızı işıqı keçən vətəndaşı vurmağa ixtiyarınız var? Mən bir vətəndaş vurmamışım. Hüquq mavzə orqanlara müraciət edir. Elə bilə vəzifədə oturmamışam ki, mən birinci mavinəm, o dədilər. Seçkinləndə qorunuram. Xatırladaq ki, Prezident İlham Əliyev çıxışlarının birində bildirib ki, Azərbaycan ictimaiyyəti hər şeyi bilir. Heç kim qanundan kənar qala bilməz. Bir nəfər belə toxunulmaz deyil. İçi mən qarışıq. Bəs Həsən Həsənova bu toxunulmazlığı kim verib? Kimlə necə istəyir rəftar edir? Heç biri də cəzasını almır. Həsən Həsənovdan təkcə bir nəfər yox. Rayonun sakinlərinin çoxsu şikayətçidirlər. Görünür, cənab Prezident İlham Əliyevin Həsən Həsənov kimi bəzi məmurlara ünvanladığı qudurmuş, harınlamış ifadəsinin yenidən səsləndirilməsinə ciddi ehtiyac var. Biz də öz növbəmizdə aidiyyəti qurumlara, Prezident Administrasiyasına üzümüzü tutub sual veririk. Həsən Həsənov kimə bu qədər arxayındır? Nədən bu qədər rahat deyir, gedin verin hüquq mühafizə orqanlarına, məhkəməyə? Suçluyam, güclüyam olsa da, yenə də heç kimdən qorxmur. Kim ona bu səlahiyyəti verib? Xahiş edirik, buna bir açıqlama verin. Güman edirik ki, tezliklə suallarımız cavablanacaq.